Hərbi sursat 16 yaşlı gəncin ətrafda təmizlik işləri apardığı zaman aşkar olunub. Bu gün səhər burada ot təmizləyəndə gördüm. Belə bombaya oxşayan idi. Getdim atama dedim. Gəldi ki, əl vurmayın. İndi uşaq oranı təmizləyəndə gəldi, mənə xəbər verdi. Mən də gəldim, baxdım ki, bu zərərli şeydir. Məcburi köçkünlərin bildirdiyinə görə uzun müddətdir burada yaşasalar da belə bir halla ilk dəfədir rastlaşıblar. 90-cı ilin əvvəllərində ərazi özünü müdafiə batalyonlarına biri məhz bu ərazidə yerləşib, elə sözü gedən mərminin də məhz həmin vaxtdan burada qaldığı ehtimal edilir. Bu yəqin ki, axtarsan yenə tapıla bilər. O vaxtda çünki burada elə yol qıraq olub. Anamanın əməkdaşları mərmiyə baxış keçirib və sursat aidiyyatı üzrə zərərsizləşdirilmək üçün götürülüb. Bugün zavodun həyətində tapılmış mərmi 115 mm-lik top mərmisidir. Hal-hazırda əməkdaşlarımız tərəfindən ona baxış keçirildi. Bunun daşınması mümkün olduğundan Tərtər rayon mərkəzi məhv etmə ərazisinə daşınacaqdır zərərsizləşdirilməsi üçün. Mərmi təhlükəli olsa da onun daşınması mümkündür. Hərbi sursatın tapıldığı yer yüksək gərginlikli elektrik paylayıcılarının yaxınlığında olduğundan mərminin təhlükəlilik dərəcəsi yüksək olub. Elmir Həsənov, Daşqın Abdullayev, Ramin Ələsgərli, Yevlax.